Salam, hər vaxtınız xeyir, hörmətli qrup üzvlərim. Bugünkü bizim mövzumuz növbəlik cədvəlinin tərtib olunması ilə bağlı olacaq. Ekranda gördüyünüz kimi bu mövzu Əmək Məcəlləsinin 133-cü maddəsində qeyd olunub. Yəni, növbəlik cədvəlinin tərtibatı forması. Deməli, istehsalın və işin normal gedişinin tənzimlənmək, məzuniyyətlərin uçotunun düzgün və düzgün aparılmasını təmin etmək məqsədi ilə hər il yanvarın sonuna dək əmək məzuniyyətlərinin verilməsi üçün növbəlik cədvəlləri tərtib edilə bilər. Əmək məzuniyyətlərinin verilmə növbəsi Bəsi, Əmkarlar İttifaqları təşkilatının olmadığıda isə işçinin rəyi öyrənməklə işə götürən tərəfindən təsdiq edilir. Bizim tərtib etdiyimiz əmrin formasında həmkarlar, yəni təşkilatın həmkarlar təşkilatı olmadığı üçün işçinin rəyi nəzərə alınacaq. Və yox, əmrin verilmə forması aşağıdakı formada olacaq. 2018-ci il üçün məzuniyyət qrafikinin hazırlanması və təsdiq edilməsi məqsədi ilə 15 yanvar 2018-ci il tarixindən gec olmayaraq şöbə və struktur bölmələrin rəhbərləri tərəfindən insan resurslarının idarə olunması Şöbəsinin rəisi A.Ə. Flankəsova yazılı şəkildə məlumat verilsin. Məlumatlarda aşağıdakı göstərilənlər nəzərə alınsın. Əmək Məcəlləsinin 133-cü maddəsinin 3-cü mənnə əsasən əlverişli olan vaxtda məzuniyyətə çıxmaq istəyən işçilərinin arzusu Əmək Məcəlləsinin 137-ci maddəsinin 1-ci mənnə əsasən məzuniyyət hissələrə bölmək istəyən işçilərin arzusu, əvəzçilik və ya əlavə iş yerində işləyənlərin məzuniyyətlərin onların və əsas iş yerlərindəki məzuniyyətlərlə uyğunlaşdırılması. İnsan resurslarının idarə olunması şöbəsinin rəisi A.Ə. Flankəsova 22.01.2018-ci il tarixdən gec olmayaraq əmək məzuniyyətlərinin növbəlik cədvəlinin hazırlanması və təsdiq edilməsi tapşırılsın. Əmək məzuniyyətlərinin növbəlik cədvəli aşağıdakı adları göstərilən şöbə və struktur bölmələrin rəhbərlərinin diqqətinə çatdırılsın. Bununla da biz mövzunu yekunlaşdırıb qeyd etmək istəyirəm ki, sonda növbəlik cədvəlləri 133-cü maddədə də qeyd olunduğu kimi Hər il yanvar ayının sonuna dək tərtib olunur. Yəni, hər il dəyişilir. Yəni, yenisi tərtib olunur. Bundan əlavə olaraq da istifadə olunan materiallar sizin diqqətinizə çatdırmaq istəyirəm. Əmək Məcəlləsinin 134-cü, 137-ci maddəsində də növbəli cədvəli ilə bağlı olaraq qeydlər edilib. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.